Vaşinqtonun tam mərkəzində Kapitoli binasının qarşısında yerləşən ABŞ Botanika bağını il ərzində 1,3 milyondan çox insan ziyarət edir. Bugün Amerikana proqramında siz də bu bağı ziyarət edənlər arasında olacaqsınız. Botanika bağı üçün xüsusi ildir. Bağa nəzarət edən Milli Park xidmətləri 100 yaşını qeyd etdiyi üçün burada xüsusi incəsənət sərgisi təşkil olunub. Sərgidə əsasən Amerika bitki həyatının müxtəlifliyi nümayiş olunur. Sərgidə ABŞ-ın bütün milli parklarından əsas flora nümunələrini əks etdirən 75-dən çox rəsmlər, foto şəkillər və başqa incəsənət əsərləri yer alıb. Mən çox istərdim ki, insanlar milli parklarda qorunan müxtəlif növ bitkiləri, gözəllikləri, ABŞ-ın həqiqi florasını daha yaxşı anlasın və buna görə minnətdar olsunlar. Qaleriyada nümayiş olunan sənət əsərlərinə Vaşinqton ştatındakı San Juan adası tarixi parkındakı şokolad zambağı, Kaliforniyanın Joshua Milli Ağac Parkında aşkar edilən Joshua ağacları və dünyanın ən hündür ağacları kimi tanınan qırmızı ağaclar daxildir. Kuratorlar ümid edir ki, ruh səhləb çiçəklərinin sulu boyalı şəkli ziyarətçilərə bu çiçəklərin yaşadığı bataqlıq şəraitinin hissini verəcək. Bu, Floridanın çox kiçik bir hissəsində bitir və başqa yerlərdə həmin an ölür. Ona görə də çox ciddi mühafizə olunurlar. Biz onu başqa yerdə bitirməyə çalışdıq, ancaq çox çətindir. Onun necə bitirilməsini hələ də öyrənə bilməmişik. Bu səbəbdən belə bitkilərin milli parklarda qorunması çox vacibdir. Ziyarətçilər həmçinin Botanika bağının oranjereyasına həsr olunan tikanlı armud kaktusu kimi bitkilərlə də tanış ola bilər. Onları armud kimi yemək olur. Tikanlı armud kaktusu çox maraqlıdır. Çünki armudlar kaktusdan çox tez üzülür və heyvanlar onu götürərkən kaktusu qaşıyır. Bu zaman isə yerə düşən hissələr yeni bitki kimi bitməyə başlayır. Bu, səhrada öz-özünə bitmək üçün əladır. Gördüyünüz bu qrafiklər Amerikanın müxtəlif parklarını nümayiş etdirir. Belə ki, burada gəzən ziyarətçilər bu qrafiklər vasitəsilə sərgini daha real müşahidə edirlər. Qaleriya boyu gəzən ziyarətçilər üçün müxtəlif parkları göstərən döşəmə qrafikləri bu sərgini daha da real edib. Milli parkların florası adlanan sərgi ABŞ Milli Park xidmətinin 100-cü il dönümünə həsr edilib. Our goal of the centennial is to 100 illiyə həsr olunmuş sərginin məqsədi Amerikalılara öz milli parkları ilə tanış etməkdir. 400-dən çox filialımız var. Bizim parklarda olan bitkilərin demək olar hamısı ekosistemin mühüm hissəsidir. Onlar xüsusilə ətraf mühitin sağlamlığı üçün çox vacibdir. To the health of our environment and to the wonderful park experience. Vogel ümid edir ki, sərgi insanları burada gördükləri bitkiləri öz mühitlərində, xüsusilə milli parklarda tapmağa ilhamlandıracaq. Sərgi 6 ay davam edəcək. Vaşinqtondan Amerikana proqramı üçün Emil Quliyev, Amerikanın səsi.